Cəmilə xanım müğənnimiz iştirak edir. Cəmilə xanım, zəhmət olmasa ürək sözlərinizi, sevinclərinizi bizimlə bölüşərdin. Xoş gördük sizləri. İlk öncə yeni ilin ilk günləridir. Yeni iliniz mübarək olsun. Sizin Ümid televiziyanıza da təbrik edirəm. Vəfa sosial ictimai bu problemləri həll edənləri də təbrik edirəm. Yeni iliniz mübarək olsun. Belə işlərlə çox gözəl məşğul olursunuz. Mən çox şadam ki, Azərbaycanda belə bir vəfa, mən buna deyərdim ki, həqiqətən də adına uyğun seçmişsiniz. Belə insanlara, kömək olan insanlara əl tutmaqda Allahın da yanında ən böyük savab iş görürsünüz. Bəyənilsin, mən bəyənirəm və heç bir tədbirdən də qalmıram. Qocalar evi olsun, belə olsun. Sükanı belə saxlayın, ilin ön başlanğıcından çox gözəl başlamışsınız. Belə də gedin. Təşəkkür edirik, çox sağ olun, Allah razı olsun sizdən. Sağ olun, sağ olun. Nahidə xanım Orucova, buyurun, zəhmət olmasa tədbir haqqında fikirlərinizi bildirin, sevinclərinizi bizimlə bölüşün. Mən düzü elə bir tədbirlərdən qalmıram. Mən həmişə belə tədbirlərdə çalışam, iştirak edim, çalışam, öz köməyimi əsirgəməyim. Yəni ki, bu yetim uşaqlardır, xəstə uşaqlardır, qocalar evidir. Yəni belə bir tədbirlərdə mən həmişə canla başla iştirak edirəm və doğrudan da xoşlayıram bu tədbirləri. Ümid TV-yə çox sağ ol ki, bu cür tədbirləri işıqlandırırsınız, biz aksiyonları işıqlandırırsınız, bu cür deməli, xeyriyyələri işıqlandırırsınız. Çox sağ olun. Ümid TV-nin bütün tamaşaçılarını məndən gözəl salamlar. Çox sağ olun, Allah razı olsun. Təşəkkür edirik. Bizə də iştirak edir. Buyurun, zəhmət olmasa özünüzü təqdim edin. Mir Fərhad Həbibi. Buyurun. Nərgiz Hüseynli. Yəni, xoş gəlmişsiniz. Zəhmət olmasa bu sevinclərinizi, bu tədbir barəsində olan münasibətlərini sizinlə bölüşərdim. Valla, çox sevindirici haldır ki, belə bir tədbirlər keçirilir. Siz özü də bilirsiniz ki, müsəlman olmaq həminin şərəfli borcudur. O baxımdan sağ olsunlar, var olsunlar, bizə dəvət edirlər. Hər dəfə çalışırıq, imkan daxilində gəlib iştirakimiz edək. Bizə düşən nə lazımdırsa onu da həll edək. Mən tək gəlməmişəm, Nərgiz xanımla bir yerdəyik. Nərgiz xanım, xoş gəlmişsiniz siz də. Bir daha zəhmət olmasa sevinclərinizi bizimlə bölüşün. Təşəkkür edirəm. Doğrudan həqiqətən də Mülfərhadın sözlərinə qüvvət. Doğrudan mən də çox sevinirəm həqiqətən də. Bizi də Vəfa xanım dəvət edib gəlmişdi. Vəfa xanıma da təşəkkür edirəm ki, yəni belə xeyriyyə tədbirləri hər zaman elədikcə bizi dəvət edir. Yəni bu qədər. Mən doğrudan da çox sevinirəm. Mülfərhad demişkən, həqiqətən, sevincimin həddi hüdudu yoxdur. Yeni günlərində bu sevinc həqiqətən böyük bir alqışa layiqdir. Çox sağ olun, gəldiyiniz üçün təşəkkürümüzü bildirir, çox sağ olun. Bugünkü tədbirimizdə, toyumuzda millət vəkili Adil Əliyev də iştirak edir. Zəhmət olmasa sevinclərinizi bizimlə bölüşərdiniz. Təbii ki, gözəl tədbirimiz keçir, gözəl insanlar bu tədbirdə iştirak edirlər. Gözəl insanlar bu tədbiri təşkil ediblər. Ümumiyyətlə, əl tutmaq əlidən qalıb prinsipini yaşadan bir xeyriyyə təşkilatının tədbirinə böyük məmnuniyyətlə qoşuluram. Çünki əl tutmaq, savab qazanmaq, insanların yanında olmaq, kömək etmək Allah Taala hər kəsə elə ürək vermir. Çünki o cür insanlar, əl tutan insanlar ürəkli insanlar olurlar. Ona görə də ürəkli insanları çox sevirəm. Onlar doğrudan da ürəklidirlər. Onlar İnsanlara əl tuturlarsa demək, onlar artıq millətini çox sevirlər, vətənini çox sevirlər, dövlətini çox sevirlər. Və biz bugünkü çinimizə düşən vəzifə millətimizə, dövlətimizə, vətənimizə, prezidentimizə xidmət etməkdir, xalqımızın yanında olmaqdır. Çalışırıq əlimizdən gələn qədər, gücümüz çatan qədər bu cür tədbirlərdə iştirak edək, bu cür tədbirlərdə insanların yanında olaq, bu cür tədbirlərdə insanlarımıza kömək edək və onların həmişə xeyrinə, həm şərinə yarayaq. Çox sağ olun, Adiməm. Təşəkkür edirəm. Gəldiyiniz üçün çox sağ olun. Buyurun, çox sağ olun. Maya Birliyinin sədr mavini Ramin Məmmədzadə. Zəhmət olmasa tədbir haqqında fikirlərinizi bildirərsiniz. Mən də hamısını salamlayıram. Xoş gəlmişsiniz, əziyyət çəkmişsiniz. Tədbirimiz sırf xeyriyyə tədbiridir. İmkansız, 7 imkansız uşağın müsəlman eləyirik. Bizə bu dəstəyi adı çəkilmək istəməyən İki şəxs verib, bizim tədbirlər ancaq xeyriyyə ilə bağlıdır, imkansız ailələrə, fiziki məhdudiyyətli şəxslərin xeyriyyə tədbirlərini keçirməklə bağlıdır. Təşəkkür edirik, çox sağ ol, uğurlarınız bol olsun. Çox sağ olun, təşəkkür edirik.
tədbir haqqında öz sevinclərinizi bizimlə bölüşərdiniz. İstedadlı Əllər İctimai Birliyinin sədr müavini Qubad Qasımov. Bugün biz yenə də bu Vəfa Sosial İctimai Birliyinin növbəti tədbirinə yığışdıq. Vəfa Sosial İctimai Birliyi yarandığı gündən xeyrə işlərlə məşğuldur. Gözəl əməlləri ilə, gözəl örnəkdir bizlərə ki, yəni imkansız, ehtiyac olan ailələrin yanında olur və bugünlərə də yenə həmçinin 6 körpə uşağın müsəlman olmasına səbəb oldular. Minnətdarlığımı bildirirəm rəhbərliyi Vəfa xanıma, Fatimə xanıma və uğurlar arz edirəm. Çox gözəl bir tədbirdir. Elə bilirəm ki, bu Azərbaycan gənclərinə örnək olacaqdır. Bu kimi tədbirlərin keçirilməsi hər birimizin borcudur, eləməliyik. Sağ olun. Sağ olun, təşəkkür edirik. Hüquqşünas Tağım Hüseynov da buradadır. Zəhmət olmasa Tağım əllim bu tədbir haqqında fikirlərinizi bildirər, sevinclərinizi bizimlə bölüşün. Valla, mən də Fatimənin dostuyam, yəni bildiyiniz kimi. Onun bir qadın olaraq bəzi kişilərdən daha xeyrxahda gözəl işlər görməyin həmişə şahid olmuşuq. O, bu qısa müddətdə hansı ki, bu İctimai Birliyi təhsil elədi, ondan sonra böyük işlər görməyə başladı və biz həmişə onun yanındayıq. Tək bu tədbirlə bağlı yox, ümumiyyətlə onun bütün keçirəcəyi bundan sonra və yaxud bundan əvvəl bütün keçirəcəyi və keçirdiyi xeyriyyə tədbirlərinin hamısına iştirak eləməyə canla başdan hazırıq. Ona böyük hörmətimiz var, ya bilirəm ki, bura gələnlərdə hamısı məndən eyni fikirdədirlər. İnşallah ki, bu axarıncı olar, hər dəfə Fatimə xanımın da dəstək olarıq biz dostlar və siz də həmişə bu tədbirlərdə görməyə şad olarıq. Çox sağ olun, təşəkkür edirik. Təbrik edirəm, bax, belə tədbirlərdə daimi iştirak edəsin və bizlərdən və bizdən daha yaxşı iştirakçılardan da müsahibə alasınız və uğurlar dilirəm sizə və təşəkkür edirəm ki, bizləri də unutmuşsunuz. Sağ olun, təşəkkür edirəm. Təşkilatçısı Vəfa xanım buradadır. Vəfa xanım, zəhmət olmasa öz fikirlərinizi bizimlə bölüşərdiniz. Xoş gəlmişsiniz hər biriniz, çox sağ olun ki, sahib gəlmişsiniz, minnətdarıq ilk öncə. Bu bizim sadəcə 4-cü tədbirimizdir, 4-cü tədbirdik eləyirik. Yəni, Zəhra balamız üçün birinci eləmişik, sonra ikinci tədbirimiz olub, yenə müsəlman eləmişik az balalarımızı, üçüncü tədbirimiz olub Qarabağ əhli üçün və bu 4-cü tədbirimizdir ki, inşallah axarıncı olar, Allah özü bizə kömək olsun. Təbii ki, bizə kömək eləyən insanlar da var ki, Allah da onların canını sağ eləsin, ruhlarını bol eləsin, ürəklərincə görsün, versin. Minnətdaram hər birimizə. Çox sağ olun ki, sahib gəlmişsiniz hər birimiz. Yəni, məqsədimiz xeyriyyədir, yardım etməkdir, insanlara kömək olmaqdır. Əlimizdən gələn nə edirik? Və sizə də minnətdaram ki, gəldiniz. Ümid TV, təşəkkür edirəm, var olasınız. Çox sağ olun. Mənim üçün də tədbir iştirakçılarına hamısı salam edirəm. Xoş gəlmişsiniz. Fatimə xanım işinə yığışmışıq biz bugün. Mən Fatimə xanımı həmişə özünə də deyirəm. Fatimə xanım deyil, mən vasitəçiyəm, xeyriyyəçi deyiləm. Mən buna görə xanımı alqışlayıram. Və bütün... Həm xeyriyyəçidən vasitəçidir. Mən buna görə ona alqışlayıram. Bu çətin və işdə ona uğurlar arzulayıram. Fatimə xanım, həmişə əzizim, belə ol, belə qal. Biz də həmişə yanınızdayıq. Allah sizə can sağlığı versin. Belə xeyri işləriniz çox olsun. Çox sağ Sən ay gözəl yarım, mənim sən mənim talihim, qismətim varım. Canım sanmın, hər zaman, hər dəqiqə mən yolunu gözləmişəm. Səni necə sevdiyimi ürəyimdə gizləmişəm. Hər zaman, hər dəqiqə mən yolunu gözləmişəm. Səni necə sevdiyimi ürəyimdə gizləmişəm. Mənim həyatım sənindir, sənindir. Mənim həyatım sənindir, sənindir. Sensiz hayat, mənə çox çətindir. Mənim həyatım sənindir, sənindir. Mənim həyatım sənindir.